dünkü məhkəmə prosesində əsasən şahidlər dindirilirdi. Şahid ifadələri verildi və bəlli oldu ki, mən indi detallara tam keçmək istəmirəm. Burada ümumi şəkildə onu ifadə edeyim ki, aydın oldu ki, əslində bu iş buramadır və şahid ifadələri də orada hər hansı cinayət hadisəsinin təşkil olunmadığını göstərdi və bəzi uyğunsuzluqlar da meydana çıxdı ifadələrdə. Və bəlli oldu ki, ümumiyyətlə, bəzi məqamlar ümumiyyətlə, yəni bu işi o qədər əsassız qurulub, düzülüb, qoşulub ki, bəzi məqamlar heç bir-birinə də uyğun gəlmir. Bir çox şahid ifadələri isə bir mənalı şəkildə aydın onu ifadə elədi ki, onlara hər hansı bu aksiyada iştirak etmək, orada hər hansı cinayət əməlini törətməklə bağlı göstəriş verilməyib. Halbuki istintaqın gedişində onların adından ifadə yazılıb ki, güya həmin şəxslər yuxarıdan, yəni Xalq Cəbhəsi rəhbərliyindən və mənim tərəfimdən göstəriş alıblar. O aksiyanın təşkil olunması ilə bağlı, orada o düzülüb qoşulan o tamaşanın həyata keçirilməsi ilə bağlı güya mən onlara göstəriş vermişəm. Və şahid ifadəsində də o təsdiq olundu və bir daha ortaya çıxdı ki, ümumiyyətlə bizim hər hansı rabitəmiz olmayıb, bizim tərəfimizdən belə bir göstəriş verilməyibdir. Ümumiyyətlə, Xalq Cəbhəsi Partiyasının bu prosesə hər hansı formada aidiyyəti yoxdur. Və hesab edirəm ki, artıq proses yekunlaşmağa doğru gedir. Yəni, növbəti məhkəmə proseslərində yəqin ki, şahidlərin dirilməsi ilə davam edəcək və yəqin ki, bir neçə yığıncağa bu prosesi biz yekunlaşdırmaq olacaq. Yəni, ümumi gedişat ondan ibarətdir ki, mən ümumi bir qulasiyanı sizin nəzərinizə çatdırım ki, məhkəmə istintaqının gedişi ortada Xalq Cəbhəsi tərəfindən, Xalq Cəbhəsinin rəhbərliyi tərəfindən, Milli Məclisin tutulması ilə bağlı, orada baş verən hadisələrlə bağlı hər hansı göstərişin verilmədiyi və Xalq Cəbhəsi partiyasının rəhbərliyinin bu işə hər hansı formada aidiyyatın olmaması üzə çıxır və şahid ifadələri ilə də təsdiqlənir. Yəni bu məhkəmənin gedişində bu özünü aydın şəkildə göstərir. Prosesdə bildiyimizə görə istintaqda sizin əleyhinizə ifadə vermiş şahidlər də dindirilib. Bəli. Və onların məhkəmə ifadəsi nədən ibarət oldu? Təbii ki, demək, keçən dəftə bir nəfər dindirildi. Mənim əleyhimə 3 nəfərdən ifadə alınmışdı, təbii ki, saxta yolla. İndi məlum oldu ki, bu 3 nəfərin hər biri, üçü də Binəqədi saxlama təcridxanasında verilib, həm həbsdə olarkən verilib və hər üçü də eyni, demək olar ki, məzmun etibarilə eyni ifadələr alınmışdı. Üçü də imtina elədilər, üçü də bildirdilər ki, onları ailələri ilə təhdid ediblər, təzyiqlər göstəriblər və onlar məcburiyyət qarşısında qalıb bu ifadələrə imza atıblar. Hətta bəzilərin heç o ifadələr, orada nə yazıldığından xəbərləri yoxdur və məcburiyyət qarşısında qalıb ifadəyə imza atdırıblar onlara və bugün məhkəmədə təsdiq elədilər ki, onların bu ifadələrlə heç bir alaqası yoxdur, bunlar işkəncə altında verilmək. Hətta işkəncə? Belə deyim, mənəvi psixoloji işkəncələrdən söhbət gedir, adamların ailələri ilə təhdiddən söhbət gedir. Bu kimi, yəni fiziki işkəncəni qeyd eləmədilər, amma mənəvi psixoloji təzyiqlər, onlara qarşı təhdidləri bunları açıq şəkildə ifadə elədilər məhkəmənin gedişində. Fürsətdən də istifadə edib sizlərə, media təmsilçilərinə bizə dəstək verdiyinizə görə, bu prosesi diqqətdə saxladığınıza görə hər birinizə təşəkkür edirəm. Ümumiyyətlə, mətbuat müraciət edib içəri keçməklə bağlı. Siz təşəbbüs edin, media təşəbbüs edəsin ki, prosesdə iştirak edəsin də, prosesi şəffaf, qapaqlı aparılmaqla bağlı hər hansı məhkəmə qərarı yoxdur. Yəni bu qapaqlı o zaman aparılır ki, o işin spesifik xüsusiyyətləri olur, orada hər hansı dövlət sirrinin açığa çıxması məsələləri olur. Belə bir nüansı olmadığına görə əslində bu şəffaf aparılası bir prosesdir. Ona görə də media işçilərindən də bizim istəyimiz olur ki, prosesə iştirakla bağlı müraciət edəsinlər.